Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində Kəlbəcər məktəbə yaxınlığında gözəl bir evimizin təqdimatındayıq. Evimiz şəxsi tikilidir əziz izləyicilərimiz. Evimiz 2.5 sotda inşa olunmuş bir şəxsi tikili evdir. Həyətində gördüyünüz kimi belə ki, 2 dənə kirakeş üçün hal-hazırda otaq tikilib, təhvil verilib. Santara sancı qoşaq həyətdə. Evimiz 5 daş kürsülüdür əziz izləyicilərimiz. Gördüyünüz kimi burada da bir dənədir. Evin sağına soluna keçməyə yeri var. Girən kimi belə ki bir xudmani bir koridor kombisinə qədər yerindədir. Giriş koridordur. Koridor çox genişdir əziz izləyicilərimiz. Gördüyünüz kimi. Burada sanitar, sanuzel qovşağı ayrı-ayrılıqdadır əziz izləyicilərimiz. Bu evimizin bir yataq otağıdır. Yataq otağı çox genişdir. Pəncərələr öz həyətinə baxır. Bu evimizin ikinci yataq otağı da əziz izləyicilərimiz. Gördüyünüz kimi yataq otaqları çox genişdir. Bu da evimizin qonaq otağıdır əziz izləyicilərimiz. Qonaq otağı gördüyünüz kimi çox genişdir. Evimizin kommunalları hamısı qaydasındadır. Burada da yerləşir evimizin mətbəx hissəsi də əziz izləyicilərim. Mətbəx mebelinə qədər yerindədir. Evimizin start qiyməti 63 min manata deyilir. Reallı olsa gözəl bir endirim olacaq.